Xeyir olsun, əziz izləyicilər. Yəqin ki, bir çoxlarınız ayaq tərləməsindən əziyyət çəkirsiniz. Ayaq tərləməsindən pis qoxudan xilas olmaq üçün mən sizə ev şəraitində bir neçə məlhəm hazırlayacağam. Bugünkü məlhəmim xınayla olacaqdır. Bunun üçün bizə lazımdır biraz xına, bax, gördüyünüz kimi biraz xına, biraz qara, dəmlənmiş qara çay, yenicə dəmlənmiş ilıq halda olmalıdır və gördüyünüz kimi siqaret. Siqaretin mən sizə firmanın adını qeyd eləmək istəmirəm. Burada reklam eləmək istəmirəm. Bu ən ucuz siqaret olmalıdır. Ölçülər yoxdur burada. Ölçülər təxminidir. Hər kəs öz ayağına uyğun. Bəlkə də bir evdə bir nəfər, bəlkə də bir evdə iki, üç nəfərin ayağında iyi var. Bu təbii olan bir şeydir. Ayaq tərləməsindən yaranır ayaq qoxusu. Mən deyə bilmərəm ki, tərləməni tam aparacaqdır, amma qoxusunu 2-3 seansa tam aparacağına inanıram, əminəm. Əgər bu sizin ayağınızdakı pis qoxuları aparmasa, mən gələn buraxılışlarda, gələn videolarımda, qarşıdakı videolarımda inşallah sizə yeni məlhəmlər təqdim eləyəcəm, yeni üsullar təqdim eləyəcəm. Hər halda onlar ayaq qoxunuzu aparmaqda sizə kömək edəcək. Demək, bunun üçün biraz bizə, mən gördüyünüz kimi burada az götürmüşəm, biraz bizə xına lazımdır. Xınaya mən xınanı az götürdüyüm üçün siqareti də bir dənə əlavə eləyəcəm. Siz təbii ki, xınanı artırın da belə bu siqaretin də sayını artırın. Gördüyünüz kimi mən artıq siqareti əlavə elədim və bunun üzərinə qara çayı əlavə edirəm. Qarışdırıb məlhəm halına salırıq. Bu biraz duru oldu ya, ancaq siz biraz da əlavə eləyərsiniz ki, ayağınızdan axmasın. Biraz qoyu olanda daha yaxşı olur, ayaqdan axmaması üçün. Ayağınızı vurursunuz bunu, yalnız bunu ayağınıza axşamlar vurmaq lazımdır ki, bu səhərə qədər ayağınızda qalsın. Axşamlar bunu vurursunuz və ayağınızı belə gördüyünüz klokla bükürsünüz və yaxud bu evinizdə yoxdursa, adi ev şəraitində olan kloklardan istifadə edə bilərsiniz. Ayağınızı kesib bu kloklara bükürsünüz və üstündən qalın daha yaxşı olar. Qalın, bərk corab geyinirsiniz ki, tərpənməsin, gecəni rahat yata biləsiniz. Bu çox xeyirlidir. Həm ayaq qoxusuna xeyirlidir, həm də xınanın xeyrini təbii ki, hər kəs bilər. Eyni zamanda mən bunu məsləhət görürəm. Qadınlar saçlarının dibinə də sürtə bilərlər. Dibinə də sürtə bilərlər, ucuna da sürtə bilərlər. Hər bir xanım yəqin ki, xınanın saçları olan xeyrini bilirlər. Bu çay əlavə edilmiş xına saçın ağaran saçların rəngini də dəyişir təbii ki. Saçın diblərini bərkidir, saçı yumşaldır, canlandırır, parlaqlıq verir, saçın tökülməsinin qarşısını alır. Yəni bunu həm ayağınıza, həm də saçınıza vura bilərsiniz. Başınızın, saçınızın diblərinə rahatlıqla vura bilərsiniz. Bunun qətiyyən qorxusu yoxdur. Ancaq bunu saçınızda yarım saat saxlasanız bəs eləyir və yuyursuz təmizlənirsiniz. İnşallah xeyrini də görəcəksiniz. Təşəkkür edirəm. İzlədiyiniz üçün sağ olun. Təbii ki, kanalıma abunə olmağı unutmayın.